Məni bir dəfə söhbət əsnasında oğlum Mehdi duadan danışdı. Dedi ki, ata, Allaha dedim salam, necəsən? Yaxşısan? Allaha salam verən neçə adam görmüsüz? Deyirəm, nə oldu bizə ki, səmimiyyətimiz itirdi. Nə oldu ki, özümüz olmadıq, duada belə başqalarını yamslamğa başladıq. Sonra oğlum YouTube-da gördüyü 4 bahalı maşından da istəyib. Soruşuram, Allah nə dedi? Deyir, cavab vermədi. Bax, məsələ də buradan başlayır. İmamların birindən soruşdular. Dua edəri ancaq qəbul olmur. Odadır ki, çünki çağırdığınısa tanımırsınız. Oğluma deyirəm, bax, dörd maşın indi sənin nəyin lazımdır. İnsan bilməlidir ki, Allah ona hər istədiyini vermir. Çünki insana hər istədiyini versən, istəmədiklərini istəməyə başlayacaq. Allah insana yalnız onun həqiqətən ehtiyac duyduğunu verir. Sonra dedim, əvvəlcə şükr et ki sağlamsan, əzaların yerindədir, ağıllısan, vəsar və ilahır. Niyə? Hal-hazırda malik olduqlarının, əlində olanların qadrını bil, təşəkkürnə et. Yaxşı günündə Allahı yad et ki, pis günündə də danışıqların səmim olsun, üzün olsun sonra valideynlərinə, nenələrinə, bacını dua et. Başqalarını özündən öncə dua etmək bacarığı əhəmilidir. Daha səmimidir. Sonra isə ehtiyac duyduğu o şeyləri istə. Əzizlər, insan Allahla münasibətini pisləşdirdiyi də əlindən çıxan irqi şey nə olur? Düzdür, şirin duası. Stresə düşür, içi dolub daşır axı. Dua edə bilmirəm, deyir. Dua etmək qəlbi işidir. Nəmlə əziz qardaşlarımıza sağlam dua qaydasını öyrədək. İnanın bir zaman buna ehtiyac duyacaqlar.